Azerbaycan'ın ilk piyanoçu pedagog kadını. Büyük sevgisine hayatının sonuna kadar sadık kalan Köfkep Seferaliyeva. Ulu babası Seferali Bey Pirşağının kent xudası olub. Babasının kardeşi Tağı Bey ise Azerbaycan Xalq Cumhuriyeti dövründe Ticaret ve Sanayi Nazirinin muavini olub. 1934-cü ilde sürgünde vefat edib. Köfkəbin atası Kamil Bey Çar ordusunda polkovnik olub. 1902-ci ilde Qacarlardan olan Qəmər xanım Ziyadxanova ile ailə qurub. Qəmər xanımın da ailəsi repressiyadan yan keçməyib. Köfkəb 1907-ci ildə Bakıda doğulur. 8 yaşı olanda Marinski adına ümumtəhsil qadın gimnaziyasına daxil olur. Eyni zamanda fortepiano sinifində musiqi dərsləri alır. 1916-cı ildən itibarən isə təhsilini musiqi texnikumunda davam etdirir. Ailədə olan 6 uşağın hamısı musiqi təhsili alırdı. Azərbaycanın Sovet ordusu tərəfindən işğalından sonra demokratik təbəqəyə qarşı kəskin repressiyalar başlayır. Səfərəliyevlər ailəsinin Bakıda çoxlu mülkləri var idi. Lakin Sovet hökuməti hər şeyi onların əlindən alır. Köfkəbin atası Kamil Bey Səfərəliyev bu hadisələrdən çox təsirlənərək 1920-ci il noyabrın 27-sində 48 yaşında vəfat edir. Ailə öz evlərinin zirzəmisində yaşamağa məcbur qalır. Lakin Köfkəbin anası Qəmər xanım uzun mübarizədən sonra bir otağı geri ala bilir. Təziqlərə və təqiblərə baxmayaraq, Köfkəb 1926-cı ildə musiqi texnikumunu bitirir və Türk musiqi məktəbinə dəvət edilir. Burada Üzeyir Hacıbəyli ilə tanış olur və birgə çalışaraq Azərbaycan musiqisinə böyük töhfələr verirlər. Köfkəb xanımın Azərbaycanda qadın xorunun yaranmasında böyük rolu olur. Azərbaycan muğam və xalq musiqilərini nota köçürən Üzeyir bəyə çoxlu kömək edir. Texnikumdan sonra Köfkəb Dövlət Konservatoriyasının fortepiano şöbəsinə daxil olur. Burada o, bəstəkar Asəf Zeynallı ilə tanış olur. Köfkəb xanım Asəfin bütün işlərində ona yardımcı olur. Asəf Zeynallı dram teatrının musiqi hissəsinə rəhbərliyə edəndə Köfkəb də orada orkestrdə piano ifaçısı kimi səhnəyə çıxır. Onlar arasında böyük sevgi yaranır. Lakin 1932-ci ildə Asəf Zeynallı tif xəstəliyindən vəfat edir. Bundan sonra Köfkəb xanım heç vaxt ailə qurmur. O bütün həyatını Asəfin də sevdiyi Azərbaycan musiqisinə həsr edir. 1930-cu illərin sonunda Şostakoviç Bakıda Köfkəb xanımın ifasını eşidəndə bu gənc qızın böyük gələcəyi olacağını deyir. Daha sonra Köfkəb Moskva Dövlət Konservatoriyasına daxil olur. 1937-ci ildən etibarən Orta İxtisas Musiqi Məktəbinin direktoru olan Köfkəb xanım 1952-ci ildə professor, 1972-ci ildə xalq artisti adını alır. Şişıçları. 72 yaşında o, konservatoriyada tələbələrinə son dərsini deyərək rektora ərizəsini təqdim edir və iflic olduğu üçün təqaüdə çıxır. 1985-ci il iyunun 27-sində 78 yaşında Bakıda dünyasını dəyişir və Fəxri Xiyabanda dəfn edilir.
buzları var. Ölürken.